Sizin səfəriniz əlbəttə böyük önəm daşıyır. Çünki parlamentlər arası əlaqələrimiz də çox uğurla inkişaf edir. Həm iki tərəfli formatda, həm beynəlxalq təşkilatları çərçivəsində daim bir yerdəyik, bir-birimizi dəstəkləyirik. Əlbəttə ki, ikinci Qarabağ müharibəsi zamanı Türkiyə tərəfindən göstərilən dəstək bildiyiniz kimi bütün Azərbaycan xalqını çox məmnun etdi. Bu təbiidir. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev martın 9-unda Türkiyə Böyük Millət Məclisinin Xarici Əlaqələr Komissiyasının sədri Akif Çağatay Kılıcın başçılıq etdiyi nümayəndə heyətini qəbul edərkən deyib. Dövlət başçısı bildirib ki, çünki iki qardaş ölkə daim bir-birinin yanındadır. Əziz qardaşım, hörmətli Prezident Rəcəb Tayyib Ərdoğanın ilk saatlardan bizə verdiyi siyasi və mənəvi dəstək əlbəttə ki, bizi çox ruhlandırdı. Eyni zamanda Türkiyə Böyük Millət Məclisinin rəhbəri hörmətli Mustafa Şentop və parlament üzvləri də bizə həmrəylik və dəstək göstərmişlər. Yəni bu müharibə günləri bir daha göstərdi ki, bizim xalqlarımız nə qədər bir-birinə bağlıdır, nə qədər bir-birinə sevgi ilə və hörmətlə yanaşır. Bu yaxınlarda İqtisadi Əməkdaşlıq Təşkilatının zirvə görüşündə də əziz qardaşım, hörmətli prezident Azərbaycan haqqında, bizim zəfərimiz haqqında çox gözəl sözlər demişdir. Bildiyiniz kimi bu zəfəri qeyd etmək üçün ötən ilin sonunda Bakıda hərbi parad keçirilmişdir. Onu da bildirməliyəm ki, Türkiyənin mətbuatı, bütün ictimai qurumları bu müharibə dövründə Azərbaycana çox böyük dəstək göstərdilər. Biz bunu çox yüksək qiymətləndiririk. Bugün bizim bölgəmizdə yeni vəziyyət yaranmışdır, yeni reallıq yaradılmışdır. Artıq Dağlıq Qarabağ münaqişəsi tarixdə qaldı, artıq həll edildi, bitdi. İndi gələcəyə baxmalıyıq və bölgəmizdə əməkdaşlıq haqqında düşünməliyik. Xüsusilə nəqliyyat layihələrinin həyata keçirilməsi, Zəngəzur dəhlizinin açılması çox önəmli məsələlərdən biridir. Əminəm ki, birgə səylərlə buna da nail olacağıq.